يعلم رحمك الله أن هذه الدنيا مزرعة الآخرة. Bil ki, Allah səni rəhm etsin. Bu dünya ahiretin tarlasıdır. ومتجر أرباحها وموضع تحصيل الزاد منها والبضائع الرابحة. O, qazancların ticarətgahı, azuqənin və mənfəətli malların əldə edildiyi yerdir. فيها برز السابقون وفاز المتقون وأفلح الصادقون وربح العاملون وخسر المبطلون. Orada salih əməllərlə öndə gedənlər fərqlənmiş, müttəqilər qurtuluşa yetmiş, sadiq olanlar nicat tapmış, əməl edənlər qazanmış və batil əhli isə ziyana uğramışdır. وأن هذه الدار أمنية أهل الجنة وأهل النار. Həqiqətən də bu diyar həm cənnət, həm də cəhənnəm əhlinin həsrət dolu arzusudur. قال الله تعالى في أهل النار. Allah Teala cəhənnəm əhli barədə buyurmuşdur. وهم يصطرخون فيها ربنا أخرجنا نعمل صالحا غير الذي كنا نعمل. Onlar orada fəryad qopararaq deyərlər: Ey Rəbbimiz, bizi buradan çıxart ki, əvvəllər etdiklərimizdən fərqli olaraq salih əməllər edək. Və qalə subhanə. Və Allah Teala demişdir: وَلَوْ تَرَى إِذْ وُقِفُوا عَلَى النَّارِ فَقَالُوا يَا لَيْتَنَا نُرَدُّ وَلَا نُكَذِّبَ بِآيَاتِ رَبِّنَا وَنَكُونَ مِنَ الْمُؤْمِنِينَ. Kaş sən onları ateşin qarşısında saxlanılarkən nə olaydı, kaş dünyaya qaytarılaydıq, Rəbbimizin ayələrini yalan hesab etməyəydik və möminlərdən olaydıq deyərkən görəydin.